Azərbaycanda tanınmış hüquqşünas Nicat Gözəlov vəfat edib. Bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıb. Bildirilib ki, 55 yaşında dünyasını dəyişən hüquqşünasın ölümünə səbəb koronavirus infeksiyası olub. Allah rəhmət eləsin. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 1831 yeni yoluxma faktı qeydə alınıb, 545 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24 kama verilən məlumata görə koronavirus üçün götürülən analiz nümunələri müsbət çıxmış 27 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 256.201 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 236.151 nəfər müalicə olunaraq sağalıb, 3.491 nəfər vəfat edib, 16.559 aktiv xəstə sayı nəfərdir. Qeyd edək ki, son günlərdə koronavirus infeksiyasına yoluxma sayısı artan qrafikada davam edir.